İki gün öncə xəbər vermişdik ki, Mişlinin Şəmədli kənd qəbristanlığında dəfn olunan 11 şəhidin hələ yaxınları tapılmayıb. Sujetimiz efirə veriləndən sonra onlardan ikisinin yaxınları üzə çıxıb. Ətraflı sıradakı sujetdə. Yevlax rayon Aran 2 qəsəbə sakini Fəxrəddin İbrahimov deyir ki, ARB TV-də yayımlanan sujetdə şəhid qardaşının fotosunu görüb. Bu fotolardan birinin qardaşına aid olduğunu bildirir. Bu göstərilən şəkillərdə, hansı ki göstərilib, birinci yerdə göstərilib, həmin o şəkil İbrahimov Vəliyyədin şəkildir. Yəni, bizim ürəyimiz təskinlik tapsın, biz onun dəfn edildiyi yeri artıq müəyyənləşdirmişik. Şəhidin yaxını Qurban Quliyev isə deyir ki, Vəliyyəddin İbrahimov 1994-cü ildə döyüşlərə qatılıb. Elə həmin gündən bu yana ondan bir xəbər yoxdur. Deyirəm, çox qoçaq və gid və könlünü gedibdir bu insan. 94-cü ilə yanvarın 13-ü döyüşə girib, 15-i bu insandan xəbər çıxmayıbdır. Bu 2-3 gün ərzində belə televiziya vasitəsilə verilən xəbərlərə görə, əsas şəkilə görə tanımışıq ki, yəni bu dəqiq bu insandır. Uzun illərdir naməlum şəhidlərin yaxınlarının axtarılması üçün çalışan İmişli rayon sakini Səməd İsmayılov daha bir yeniliyin olduğunu deyir. Çox şadam ki, birinci adam tapılıb, ancaq mənə xəbər çatıb ki, ikinci adam da məlumdur. İnşallah bu verilişimiz davam edəcək, o adamlar hamısını tapacaq. Bir neçə gündən sonra yaxınları tapılan şəhidlərlə bağlı bəzi dəqiqləşdirmələr aparılacaq. Elnarə İbrahimova, Mirələk Bərhüseynov, İmişli.